Gəlirəm dostlar, deməli Müdafiə Nazirliyinə. Dalbadal 2 də Müdafiə Nazirliyinin əməkdaşı yüksək sinli məmuru həbs olundu, əməkdaşı həbs olundu. Müdafiə Nazirliyinin Mənzil İstismar İdarəsinin sabiq rəisi polkovnik Elmar Məmmədov həbs edilib. Fikir verin. Müdafiə Nazirliyinin Mənzil İstismar İdarəsinin sabiq rəisi polkovnik Elmar Məmmədov həbs edilib. Bu barədə Kivin sorğusuna cavab olaraq hərbi prokurorun böyük köməkçisi, hərbi prokurorluğun mətbuat xidmətinin rəhbəri, baş ədliyyə müşaviri Firat Əliyev deyib. Qeyd edək ki, müvafiq əməlləri törətməsinə əsaslı şübhələr olan Müdafiə Nazirliyinin Mənzil İstismar İdarəsinin sabiq rəisi polkovnik Məmmədov Elmar Heybətquluoğluna Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 179.4-cü, 311.3.1-ci, 341.2.3-cü və digər maddələri ilə ittiham elan edilibdir. Azərbaycan Respublikası Hərbi Prokurorluğunun təqdimatına əsasən Bakı Hərbi Məhkəməsinin qərarı ilə barəsində həbs qəti imkan tədbiri seçilib. Yada salaq ki, bir neçə gün əvvəl Müdafiə Nazirliyinin Mənzil İstismar İdarəsinin əsaslı və cari təmir bölməsinin sabiq müdiri Rəhim Laçınov da həbs edilib. Ona qarşı da Cinayət Məcəlləsinin 174, 32.5, 341.2.3-cü maddələri ilə ittiham elan olunubdur. Rəhim Laçınov təmir bölməsində 2016-cı ildən rəis işləyib. Onun birbaşa rəisi Müdafiə Nazirliyinin Mənzil İstismar İdarəsinin rəhbəri polkovnik Fikrət Mirzəyev isə 2 il əvvəl həbs edilmişdi. Həmin vaxt Müdafiə Nazirliyinin Maliyyə və Büdcə İdarəsinin sabiq rəisi General-Mayor Nizami Məmmədov, Hərbi Hava Qüvvələrinin Maliyyə Xidmətinin rəisi polkovnik Cəlal Kazımov, Quru Qoşunların Maliyyə İdarəsinin rəisi Bayram Bayramov, Hərbi Dəniz Qüvvələrinin Maliyyə Xidmətinin sabiq rəisi Vüsal Əlizadə, Müdafiə Nazirliyinin Satınalmalar və Təchizat İdarəsinin sabiq rəisi polkovnik Mahir Şirvanov, həmçinin Nazirliyin Satınalmalar və Təchizat İdarəsinin sabiq rəisi Məlik Məmməd Qurbanov da Dövlət Təhlükəsizlik Xidmətinin keçirdiyi xüsusi əməliyyat nəticəsində həbs edilmişlər. Cinayət işi üzrə ümumilikdə dövlətə dəymiş ziyan 143 milyon manatdır. İndiyə də keçirilmiş məhkəmə proseslərində Müdafiə Nazirliyi üçün ayrılan məbləğin atqat şəklində mənimsənildiyi haqda faktlar üzə çıxıb, bildirilib ki, bu qaydanı baş qərargah rəisi olmuş Nəzməddin Sadıqov tələb kimi qoyubmuş, indi əsas diqqətlə sırada şəxsin Nəzməddin Sadıqovun ola biləcəyi ilə bağlı iddialardır. Mən hesab edirəm ki, bu günlərim Nəzməddin Sadıqovun istintaqa cəlb olunması reallaşa bilər. Nədən reallaşa bilər? Azərbaycan hökumətinin zaten hüquq mühafizə orqanlarının Nəzməddin Sadıqova gücünün yetməsi mümkün deyil. Bu bir mənalıdır. Çünki hər kəs bilir ki, bu Rusiya ilə bağlıdır. Dağıstanın nə bilim fəxri vətəndaşıdır, milli qəhrəmanıdır, nə bilim nədir. Dağıstanla Azərbaycanın yox. Amma arxasında Rusiya kimi bir güc, bir qudrət olduğundandır ki, bu gün Nəzməddin Sadıqovun əvəzinə başqaları yatır içəridə. Və maraqlıdır ki, burada İddialar kifayət qədərdir. Nəzməddin Sadıqov həqiqətən də günahsızdırsa, məhkəməyə dəvət olunmalıdır. Adam gəlməlidir məhkəməyə, ifadə verməlidir. Deməli də, qardaş, baş uza dolanım. Niyə mənim adımı çəkirsiniz? Axı, mən günahsızam. Mənim dəqiqədə bir mətbuatda adımı niyə hallandırırsınız? Mən sizə nə pis deyirəmişəm, nə qədər pul yemişəm, harada yemişəm, necə yemişəm? İfadəsini verməlidir, sübut eləməlidir. Əksini qoymalıdır, ondan sonra rahat şəkildə çəkilib gedib oturmalıdır yerində. Amma Nəzməddin Sadıqov nə edir? Gedir Dubaya, Dubayda bir dənə bir hədəf şəkil çəkdirir, bir poz verir, ayıb olmasın, qanun verir qabağa, Azərbaycan xalqına onu göstərir. Deyir ki, siz heç kimsiniz, siz kimsiniz ki, mənim haqqımda artıq əskinin alaq ifadələr işlədəsiniz və yaxud da söz danışasınız. Mən sizi heç hesaba qoymuram. Amma indi nə baş verir? İndi bunun ağası ola bilsin ki, inşallah təliyə düşüb. İnşallah ki, elədir. Başqa cür olmasın. Zatən mən çox arzu edirəm ki, Putinin burnu ovuşdurulsun. Ümumiyyətlə, Rusiyanın bu təkəbbürü qırılsın, iradəsi sındırılsın. Rusiya bilsin ki, özündən kiçik dövlətlərin iradəsini sındırıb onları əzmək nə deməkdir. Putin hələ onu bilmir. Allahın izni ilə inşallah Putinin o iradəsi ki, sınacaq ha. Putin əgər özü özünə başına güllə vursa deyəcəm ki, o kişi adamdır. Vurmasa, əzik bir lider kimi başını salıb aşağıya həyatını davam edəcəkdir. Rədil bir insan kimi.
Və onda artıq Nəzməddin Sadıqov onun əlinin altında olanların böyük əksəriyyəti nə olacaq dostlar? Məsuliyyətə cəlb olunacaqlar. Nəzməddin Sadıqov ifadəyə gələrsə, orada elə şeylər açılacaq ki, vay, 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 dədəm, vay. Elə şeylər açılacaq ki, adamın, deyir o, dəymişi durmuş yerdə kalı tökülər.